müğənninin yeni klipini təbrik edib uğurlar diləyirik. Bir ayağı Bakıda, bir ayağı Rusiyada. Bəzən də sonraqı Türkiyədən gələn Xəyam Nisanovdan maraqlı xəbərlər var. Müğənninin yeni planlarından Starlife-a danışdı. Xəyam ilk dəfə mərhum atası ilə bağlı xatirələrini dilə gətirdi. Xəyyamdan mesaj var. Yəqin ki, biraz da sizə böyümək lazımdır. Xəyyam ilk dəfə atasından danışdı. Demək, biraz məncə artıqdır bunu. Səni düşündüyüm qədər heç kəsi düşünmədim. Səni axtardığım qədər heç kəsi axtarmadım. Sənə vurulduğum qədər heç vaxt aşıq olmadım. Sən bir başqasan yar. Ancaq yaradıcılığı ilə gündəmə gələn Xəyyam Nisanov konsert hazırlığındadır. Solo konsertdən inşallah yay ərəfəsində fikirləşəcək. Yay ərəfəsi olsa yaşıl teatr olacaq. Yayda çatdıra bilməsəm, yəni məşqlərlə bağlı, mahnılarla, repertuarla bağlı çatdıra bilməsəm, sentyabrdan qış tərəfə qalsa, yəqin yenidən Heydər Əliyev sarayı. Türkiyəli müğənni Zinyet Sali Xəyyamın qonağı olacaq. Fikirləşirəm, ümumiyyətlə, duet şəklində bir konsert olsun. Həm onun ifaları, həm mənim ifam. Bax, belə bir konsert fikirləşirəm yay ərəfəsində. Alınsa, inşallah, əlbəttə Zinət xanımla bir yerdə bir konsert proqramı ilə çıxış edərdim. Həm də orada ortada bizdə MB orkestrası var. Çox populyar, çox tanınmış bir orkestra. Onlar da bizə qoşulsa, məncə daha maraqlı bir konsert olar. Amma onun üçün məşqlər lazımdır, vaxt lazımdır. Bilmirəm, çatdıracam, çatdırmayacam. Yeni bir mahnım. Işıq üzü görüb, Muxtara sözləri, musiqisi Muxtara aiddir. Sənə uzanan əllər. İstəyirəm ki, iki albom bir yerdə çıxsın. Biri Azərbaycan dilində, biri rus dilində albomlar işığınızı görsün bu il. İşləri başından aşan Xəyyam yeni duet ortağı axtarışındadır. Ümumiyyətlə, həmişə axtarışdayım. Fikrim var ki, hansı ki, bir rus müğənnisi ilə ifa edeyim bir duet. Amma o hələ ki, nabroskalardır, necə deyirlər. Yəni, fikirlərdir sadəcə. Mahnı tam hazır deyir hələ. Mahnı hazır olandan sonra ona uyğun müğənnini tapacaq. Xəyyam, bununla Rusiya şov biznesinə qoşulmaq istəmirsən ki? Qoşulmaq demək olmaz. Yəni, sadəcə bir iki ölkənin bir dostluq dueti. Bax, bu barədə fikirləşirəm. Qoşulmaq ümumiyyətlə mümkün deyir. Çünki çox çətindir. Hansı bir ölkədə özünü tanıtdırmaq, əgər orada yaşamırsansa. Mənim kontraktlarım da olub, bir neçə dəfə kontraktları heç bağlamamışam rus prodüserləri ilə. Amma onların əsas şərtləri olub ki, mən oru köçüm, orada yaşayayım, ola bilər, adımı da dəyişsinlər. Yəni, o şərtlərlə mən hələ ki deyəndə ümumiyyətlə heç vaxt deyəsə razı olmuyorum. Yeni mahnılar üzərində çalışan Xəyyam, mərhum atan da musiqiçi və müğənniydi. Onun repertuarına müraciət edirsənmi? Təbii olaraq onun repertuarına müraciət edirəm. Onun bir neçə əcnəbi dildə mahnıları var idi, həm yahudi dilində, rus dilində. Mən də çalışıram ki, təbii olaraq oxşadım, öyrənim. Əlbəttə onun xatirəsi mənim üçün çox əzizdir. Və bu ilə mən yaşayıram. O olmasaydı, ola bilər, onun sənəti olmasaydı, mən sənətə gəlməzdim. O rəhmətə gələndən sonra mən musiqi ilə başladım musiqi məktəbəyə getməyə. Həm də ki, nağara ifaçısı olmuşam 8 il. İnşallah tezdən də başlamışam nağara ifaçılığa. Natiq mənimə böyük kömək eləyəcək. Xəyyam həyatının qısa bir müddətində ata sevgisi görsə də, avtomobil qəzasında həyatını itirən mərhum atası ilə bağlı çoxlu xatirələri var. 10 yaşda mən Amerika Birləşmiş Ştatlarına uçmuşdum onunla. 94-cü ildə mənim üçün çox, yəni, gözlənilməz idi və mən demək olar ki, yeni bir dünya gördüm. Sənət yoldaşları ona böyük hörməti var idi. Həmişə bizə evə yığışırdılar. Mən də baxırdım həsrətlə onlara və gördüm ki, doğrudan da onu çox istəyirlər hamı. Çox səmimi bir insan idi. Yəni, demək biraz
Məncə artıqdır bunu, hamı bunu bilir. Maşın öyrətməyə və yaxud balaca olsam da, yəni xatirələrim çoxdur onunla bağlı. Hər bir evlad valideynlərini həmişə fəxr etməlidir. Və biz belə eləməliyik ki, valideynlərimiz də bizlə fəxr etsinlər. Xəyyam, bəs ailə qurub övlad sahibi olanda onun da musiqiyə meyil eləməsinə etirazın olmaz ki? Çox istərdim ki, bir neçə evladım olsun, biri yox təbii. İstərdim biri hansısa bir təbii olaraq musiqiçi olsun, istərdim biri bir idmançı olsun, biri ola bilər hansı başqa bir peşəni seçsin, amma istərdim onların istəyi olsun. Əlbəttə ki, o istəyi yaradacaq. Şərait yaradacaq ki, bizim də evladlarımız, gələcək evladlarımız hansı bir peşə ilə məşğul olanda onu sevsinlər. Bu həkim olsa, musiqiçi olsa, yəni idmançı olsa bunu sevməlidir. Övladlarına yaxşı ata olacağını deyən Xəyyam, onun arxasınca danışan həmkarlarına ismarış göndərdi. Ola bilər o insanlar yəni biraz başları başqa cür işləyir. Yəni yaxşı məni tanımırlar deyən. Yəqin onları biraz həyat təcrübəsi lazımdır, biraz öyrənmək lazımdır, biraz böyümək lazımdır. Ola bilər məndən yaşda böyüdülərsə, eşitmişəm bəzi belə mənim haqqımda sözlər deyirlər. Yəqin ki, biraz da sizə böyümək lazımdır. Heç vaxt heç kimə qarşı pislik eləməmişəm, pisliyim olmayıb və çalışmış hamamı ilə mehribə olum, həm də diplomat olum. İnsan onu qazanmalıdır, mən onu qazanmamışam ki, mənim haqqda nəsə söz desinlər. Deyəndə də bunu geri üzə desinlər, yəni arxamda nəsə eşidirəm, biraz xoş gəlmir. Hər fikrə dözümlü və sakit yanaşan Xəyyamla söhbətimiz yekunlaşdı. Sevilən ifaçıya uğurlar diləyib, maraqlı işlərinin yolunu gözləyək. Avropa oyunları üçün 4 obyekt qrupu üzrə 18 yarış obyekti mövcuddur. Daimi idman obyektlərinin sayı 12-dir. Onlardan 5-i Milli Gimnastika Arenası, BMX Veloparkı, Bakı Su İdmanı Mərkəzi, Bakı Atıçılıq Mərkəzi və Olimpiya Stadionu yeni inşa edilmişlərdir. Bakı 2015 Avropa oyunları yaxınlaşdıqca həyəcan artır. Bu həyəcana bir az da coşku qatan bir xoş hadisə baş verdi. Bakı 2015 Avropa oyunlarının mağazası açıldı. Bakı 2015 Avropa oyunları ilə bağlı maraqlı aksesuarlar və geyimləri artıq turistlər və Bakı sakinləri Dəniz Kənarı Milli Parkda açılan Bakı 2015 Avropa oyunları mağazasından əldə edə biləcəklər. Bakı 2015 Avropa oyunları kimi əhəmiyyətli bir hadisənin keçirilməsində bu cür mərhələ mütləqdir. Yəni, rəsmi malların satışa çıxarılması. Biz də hesab edirik ki, bu mağazanın açılması əhali tərəfindən maraqla qarşılanacaq. Burada satılan mallar bir çox insanlara Avropa oyunlarından yadigar qalacaq. Açılışına Avropa oyunlarının ulduz səfirləri də təşrif buyurdu. Maşallah, keyfiyyət çox yüksək səviyyədə, heç də dünya brendlərindən geri qalmır.
Ən əsası odur ki, üstündəki bu tarixi çox gözəl qeyd eləyiblər. Mənə gəlir ki, bu oyunlar da tarixə düşəcək. Mən Lənkəran'də məşəli yandırmışdım və bizə xüsusi idman forması vermişdi. Və ondan sonra bugünə qədər hər gün bir 10 nəfər, 15 nəfər zəng vurur ki, həmin idman formasında məndə evdə olmalıdır. Mən də hamıya nə deyim ki, artıq dükkan açılır və məndən yox, bu dükkandan istəyə bilərlər. Burada hər bir şey satılır. Oyunlarda iştirak eləyən tamaşaçılar bu çeşidlərdən, necə deyək, bol-bol istifadə eləsinlər. Yəni, bu köynəklərdir, kepalardır, beyzbolin papalar var. Artıq görürsünüz, alver gedir. Telefondan deyirlər ki, nə götürüm sənin üçün? Nəvəmə köynək aldım, papaq aldım. Dostlarımız həmişə bizdən soruşurdular ki, o suvenirləri hardan almışsan, o geyimlərdən biz də istəyirik. Mən onlara dedim ki, səbirli olun, tezliklə oyunlara təxminən bir ay qalmış, artıq mağaza istifadəyə veriləcək və şəhərimizin mərkəzində hər kəs üçün ələ çatımlı bir yerdə mağaza açıldı və burada hər şey var. Gözəl maykanı uşağım üçün almışam, 3 yaşı var, qızdır. Gəlin, çox yaxşı şeylər var burada, çox gözəl mağazadır. Gəlin birlikdə. Hamımız dəstək edək Avropa oyunlarına. Bəzi məşhurlar Bakı Avropa oyunlarının səfiri olmaq məsuliyyətindən də danışdılar. Bir ayrı məsuliyyət var, əlbəttə ki, bütün işlər kənardadır. Mən deyərdim ki, ailə üzvlərimiz də çox belə, onlara da vaxt ayıra bilmirik. Amma sevindirici haldır. Bu işdə hamı birlikdə çalışmalıdır ki, bu oyunlar çox gözəl keçsin. Çünki ilk Avropa oyunları məhz doğma Azərbaycanımızda keçir. Ən məsuliyyətli məşəlin ötürülməsi idi. Çox məsuliyyətli bir iş idi. İnanın ki, hər dəfə tamaşası qabağında iştirak edirsən də, amma bu təmiz başqa məsuliyyətdir. Orada həm idman qarşısında məsuliyyətin var idi, həm tamaşası qarşısında məşəlin ötürülməsi. Amma öhdəsindən gəldi, şükür Allah. Fərəh hissi duyuram. Sonra da ki, mən bunu bayram hesab edirəm. Bayrama da necə qatılarlar? Təbəssümlə, sevinclə və mən də arzulayıram ki, bu Avropa oyunları Azərbaycan tarixində böyük bir bayram olsun. Təbii ki, bizim işimiz təbliğatdır və əlimizdən gələni eləyirik. Bir söhbət edib, bir alış-veriş eləyən tanınmışlar kimi, sizlər də bu tarixi hadisəni özünüz üçün əbədiləşdirmək istəyirsinizsə, Bakı 2015 Avropa oyunları mağazasına gəlib, bu önəmli hadisəni özündə əks etdirən aksesuarlardan alın. Əməkdar artist Natiq Şirinovun rəhbərliyi etdiyi Natiq Ritm qrupu və əməkdar artist skripkaçı Səlim Abbasov konsert verdilər. Fərqli və möhtəşəm konsert tamaşaçılar tərəfindən bol alqış qazandı. Ritm aləmində inqilab eləyən Natiq Şirinovun Natiq Ritm qrupu və əməkdar artist Səlim Abbasov özəl konsert verdilər. Türk qardaşlarımızın bu istəyi iləndir. Mayın ikisində Muğam mərkəzdə gördülər bu yəni konserti. Onların çox xoşuna gəlmişdi. Dedi, bu konserti məhz ulu öndərimiz Heydər Əliyevin 92 illik yubileyi ilə bağlı bunu. Yəni, etsəz gözəl olar. Biz də çox sevdik. Əslində, biz doğrudan ayın 10-una eləməliydik o konserti. Qismətə var, niyyətin hara mənzilində oru. Həm Natiqi ritim qrupunu sevən, Natiqi sevənlər, həm bizi sevənlər inşallah bu gün mənə gəlir ki, ritimdən böyük həzz alacaqlar inşallah. Natiq bəydən Beynəlxalq Muğam Mərkəzində baş tutan konsertinin necə keçdiyini xəbər aldıq. Tamaşaçılar razı qalsın. Biz musiqiçilər elədik ki, həmişə yaradıcılıqla məşğul olduğumuza görə biz həmişə özümüzdən narazıyıq. İstədiyimizi inanmıram, söylənəcəm də tapa bilməyəcəyik, razılıq da olmayacaq təbii. Səlim Abbasov isə bu yaxınlarda Amerika səfərindən qayıdıb. Dünya şöhrətli Zeynəb xanım xanlarla da birgə Amerikada, New Yorkda konsertdə olduq. Çox möhtəşəm konsertimiz oldu orada. Adətən görürsünüz ki, konsert tamaşaçıların xoşuna gəlməyəndə artıq salon başda yavaş-yavaş azalmağa, boşalmağa. Konsertin axırına kimi mən fikir verdim ki, bizə mahnıların çoxsunda bizimlə birgə əzbər yəni, oxuyurdular tamaşaçılar. Mən də back vokal olaraq Zeynəb xanıma mahnılarda kömək edirdim orada, yəni back vokal kimi. Maraqlı bir duetlər var orada, çox möhtəşəm. Ritmi həyat
həyatına çevirən Natiq bəyin arxasınca getmək istəyənlər çoxdur. Yanıma gələn tələbələr çoxdur. Mənim başım ki, o qədər işdən qarışır açıqda, həm xaricdəki konsertlər, həm...